Hoş gördük aziz tamaşaçılar. Hər birinizi bu bazar günü yenə sizinlə görüşürük. Hər vaxtınız xeyir olsun. Artıq saat 16:15 zövqə doğru başladı. Başladısa biz de bugün zövqdən, daha nelerden biraz daha fərqli bir zövqə doğru ilə verilişlə sizinlə görüşə gəldik. Fəxriyə xanım, hoş gördük sizi. Hoş gördük Yusuf müəllim, hoş gördük aziz tamaşaçılarımız. Bəli, studiyamızın bu hissəsini biz virtual dəb aləminə həsr eləmişik. Təbii ki, yay mövsümüdür, yay kolleksiyalarımızdır. Və mən artıq bir neçə verilişdir. Biz manikenlərimizin vasitəsilə mənim yaratdığım geyim libaslarını, geyim kolleksiyalarını təqdim edirik. Və görürsünüz ki, burada xüsusi bir printlər var, xüsusi bir parça növləri var. Element kimi istifadə olunubdur. Bu Asiyanın adı xatırı. Bəli, bu Üzbəkistanda istehsal olunan ipəklərdir. Çox nadir, qeyri-adi və ümumiyyəcə yay mövsümü üçün ipək əvəz olunmaz bir parça növüdür. Amma bu ipək yox, bu ipək bizdə Şəkidə istehsal olunubdur. Çox görürsünüz ki, zərif, incə və tonları da çox gözəldir. Təbii ki, bu gözəl libaslar veriliş boyunca, yəni ki, sizin inanıram ki, zövqünüzə oxşayacaqdır. Və təbii ki, biz başlaya bilərik. Amma inanmaqdan da başqa bir də ən əsası, özünə inam hissi. Bu, əlbəttə ki, çox önəmlidir hər bir kəs üçün. Yəni, insan bununla haradasa hər işində iddialı ola bilər. Özünə inam hissi nə deməkdir? Yusuf müəllim, bu çox maraqlı mövzudur. Bu elə maraqlı mövzudur ki? Siz tamaşaçılarımıza bu mövzunun açıqlamasını çatdırın. Mən də keçim ənənəvi olaraq bizim masamız var. Belə ki, özünə inam əhəmiyyətli bir fərdi xüsusiyyətdir. İnam hissi bizə həyatla baş etməmizi və problemlərlə həqiqi bir şəkildə mübarizə aparmağımızı təmin edər və çətinliklərə dayanmamızı asanlaşdırır. Özünə inam qazanma prosesi həyatın əhəmiyyətli çətinlikləri ilə başa çıxma gücünə sahib və xoşbəxt olmağa layiq bir adam olma təcrübəsidir. Özünə inam insana güc verir, enerjisini artırır və daha çox səy göstərməyə təşviq edir. Müvəffəqiyyət üçün ilham mənbəyidir. Uğurlarımızla qürur duymamızı və onlardan zövq almamızı təmin edər. Bu yüzdən də bizim bugünkü söhbətimiz insanlarda özünə inam hissinin daha da artırmaq. Bunun üçün isə əlbəttə Fəxri xanım, bizim ikimizdən başqa burada yəni bu məsələ üzrə daha da geniş məlumata malik olan bir ekspert olmalıdır ki, bu da klinik psixoloq Xatirə xanım Səfərovadır. Xatirə xanım, bura məmnuniyyətlə dəvət edirəm. Xatirə xanım, xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Xoş gördük Xatirə xanım, xoş gördük. Biz sizin yolunuzu çoxdandır gözləyirdik. Xatirə xanım, buyurun, oturun. Sizin kreslovuz buradır. Xatirə xanım, bizim mövzumuz çox maraqlıdır. Yəni ki, ümumiləşdirib, özümüzə inam hissini biz necə yaradaq, artıraq, inkişaf elətdirək. Yəni, bu leitmotiv bir mövzudur. Və təbii ki, yəqin ki, tamaşaçılarımız gördü ki, mənim masam bugün bir kimyəvi laboratoriya çevrilibdir. Əslində, ətirlər də bizim özümüzə inam hissimizi artırır və bizi inamlı edir, bizə müsbət emosiyalar verir. Bu haqda biz danışacaq, ətirləri yaradacaq, sirli aləmə səyahət edəcək. Amma ənənəvi olaraq, Yusuf müəllim. Və böyük məmnuniyyətlə, mən bu dəqiqə verilişimizə həm bəstəkar, həm müğənni, həm də alicənab bir Azərbaycan şov biznesində öz yeri, öz dəstəxətdə olan bir müğənnini sevə-sevə öz mahnı sovqatı ilə dəvət etmək istərdim. Hacı Nazim hazırda öz mahnısı ilə sizinlə görüşür. Axşam səhər tərsə əsən yerlər məni, yerlər məni dara çəkir. Saçlarına həsrət qalan əllər məni, əllər məni dara çəkir. Axşam səhər tərsə əsən yerlər məni, yerlər məni dara çəkir. Saçlarına həsrət qalan əllər məni, əllər məni dara çəkir. Ayrılmışım, ayrılmışım, nə müddətdir ayrılmışım, ayrılmışım.
seher terse esen yeller beni, yeller beni dara çekir. Saçlarına hesret kalan eller beni, eller beni dara çekir. Başta Fəhriyə xanım olmaqla bütün qonaqlarımızı və eyni zamanda Yusif müəllim məxsus olaraq sizi salamlayıram. Efir qarşısında bizi izləyən bütün tamaşaçıları, zövqü olan və zövqünü inkişaf etdirmək istəyən insanlar və tamaşaçıları hamısını salamlayıram. Xoş gəldiniz. Çox sağ olun, xoş gəldiniz. Və ən əsası Əcdə Seyidcan bəstəsidir bu bildiyim qədər. Əcdə Seyidcan bəstəsidir. Təşəkkürümü bildirirəm. Səhv eləmirəmsə sözlərdir Gülağa Tənhadır. Nə gözəl. Buradan təşəkkürümü bildirirəm. Mən orada bir ilk dəfə eşidirəm. Çox qeyri-adi bir kompozisiyadır. Amma bir kəlmə mənim, yəni ki, diqqətimi çəkdi. Güllər. Güllər haqqında o kəlmə. Mənim sənə vermədiyim güllər məni dara çəkir. Oy oy oy. Necə? Yəni güllər məni qınayır və əlbəttə ki, ətirlər də güllərdən yaradılır. Mövzu olaraq səhnə arxasında eşitdim ki, məsələ özgüvəndədir. Bəli. Məndə bəlkə də 100% göstərilsə, məndə 1200% yəni bu qədər. Özgüvən. Allah yaxşı. Təşəkkür. Bu çox çox gözəl bir etirafdır və ətirlərlə də deyəsən necə gözəl. Ətirə çox prioritetdir mənim üçün. Yəni və ətirlərin bir çoxunu belə deyək də mən iyi gələndə çox möcüzəvi bir şeydir de bizim burnumuzda. Bəli. Və kodları yadında saxlayır belə. Expert. Mən o iləri adından məsələn bilirdim ki, filan ətir vurmusunuz. Məsələn elə bir çox ətirlərdən indi gündəmdə olan bir çox ətirlər. İndi bəzi ətirlər var ki, ətirlər. Artıq siz bilirsiniz, mütəxəssissiniz məsələn, artıq bir ətirin formasında bir çox ətirlər başlayıb yaranmağa. O artıq mənim burnum artıq ona görə deyil yəni. Sən ətriyyat istehsalçısı deyirsən, Fəxriyyə xanım. Yox, mən gördüm ki, bu xüsusi istedad, yəni ki, meyillik. İlk dəfə də eşidirik. Bəli, çox sevindim ki, mən siz bugün bizim qonağımızsınız və ətirlərə bu qədər maraq, bu qədər içdən həvəs var. Bu məni çox sevindirdi. Açıqdır, mən bilmirdim. Yəni, mənim üçün də kəşf oldu bu. Mən də bilmirdim, amma biz elə, Yusif müəllim, görürsünüz ki, verilişimiz boyunca bir çox insanların hobbilərini, istedadlarını kəşf edirik. Bu da maraqlıdır, tamaşaçılarımız üçün də maraqlıdır. Amma Fəxriyyə xanım, mən bir şey söyləyim ki, bugün sizin qarşınızda masa bir kimya bir laboratoriyaya bənzər. Orada kolbalar, menzurkalar, daha nələr. Biz bugün özəlliklə ümumi ətirlərin mi yaranması, yoxsa özəllik Nuray ətirləri? Yəni, ümumiyyətlə, bütün hamısının konsepsiyası eynidir. Təbii ki, bu bilirsiniz, o qədər maraqlı bir mövzudur və dediyimiz kimi özümüzə güvənimiz, özümüzü konfortlu hiss eləmək üçün əsasən də yay aylarında mənə çox suallar verilir. Xatirə xanım, çox suallar verilir. Təbii ki, mən ətriyyatçı olduğumdan
ətirləri necə seçək, hansı konsentrasiyası uyğun olmalıdır? Yəni ki, xanımlar qorxular ki, ləkə izi qalar ətiri vuranda geyimə və ona görə mən fikirləşdim ki, bu mövsüm üçün ən aktual mövzulardan biridir. Təbii ki, biz bu haqda danışacaq, ətraflı danışacaq. Dediyim kimi, Graz şəhərinə səyahətə çıxacaq. Əziz tamaşaçılar, siz artıq müşahidə edirsiniz bir neçə veriliş. Biz çalışırıq ki, virtual da olsa sizi maraqlı və qeyri-adi məkanlara dəvət edək. Bugün də biz Fransiyanın cənubunda yerləşən məşhur ətriyyatın paytaxtı sayılan Graz şəhərinə yollanacaq sujetimiz var. Bu çox gözəl, qeyri-adi, qədim şəhərdir və orada maraqlı muzeylər var. Ətriyyat muzeyləri var, orada fabrikalar var, istehsal var və bu haqda biz sujetdə baxa-baxa şərh edək və gördüyümüz kimi, bax, bu Graz şəhərin mənzərəsidir. Çox qədim şəhərdir. 16-cı əsrdən hələ bu şəhərdə ətir istehsalı başlanıbdır. Və mən onu da qeyd eləmək istəyirəm, həm əziz qonaqlar, Yusif müəllim, tamaşaçılar. Mən məhz bu şəhərdə ətriyyat kurslarını keçmişəm, yəni ki, ətriyyatçı olmaq üçün mütləq qaydada Graz şəhərinə yollanmaq lazımdır. Çox qədim şəhərdir və dediyim kimi 16-cı əsrdən hələ etibarən ətirlərin istehsalı orada başlayıbdır. İqlimi çox gözəldir. Orada yəni ki, qızıl güllər, lavanda və məşhur jasmin yetişir və təbii ki, bu da bax, müasir laboratoriyadır ki, bəli, bu müasir texnologiyadır, Fəxriyyə xanım. Bəli, bu laboratoriyada. O bayaq gördüyümüz kadrlarda isə artıq yəni keçmiş o vaxt hazırlanan ətirlərin yəni istehsalat prosesi necə olmasına. Bəli. Bax, bu sinif otağında mən də dərs keçmişəm və istər istəməz bu çox çətin bir prosesdir və bilirsiniz, çox maraqlı məlumat var ki, ətriyyatçı olmaq üçün hətta həkimlikdən də çətindir. Yəni ki, oxumaq, ətriyyatçı olmaq üçün zamanı da daha da uzundur və istər-istəməz bu istehsal prosesində həm təbii sabınlar da orada hazırlanır, satış mərkəzi var və yəqin ki, bu da məşhur Fraganar fabrikidir ki, orada həm satış var, həm orada bax, bu muzey var. Yəni, ekskursiya edə bilərlər oraya gələn insanlar. Təbii ki, turistlər maraqlanırlar, maraqlanırlar, ora gedirlər. Ətirlərin istehsal prosesi ilə. Oradan görəsiz, nə ətir iyi gəlir oradan, çox maraqlıdır. Bütün məkandan çox qeyri-adi, yəni ki, hər tərəfdən qoxular gəlir. Amma orada turistlərə fürsət verirlər, orada baxa bilərsiz. Hər bir qoxulaya bilər və süzgəcilər də olar. Kənlərdə, bax, belə bir ətirlərin qarışımını dərk eləmək üçün və istər-istəməz bax, bizdə də indi hal-hazırda bax, bu kağızlardan var, bu kağızlar vasitəsi ilə ətirləri biz hiss eləyirik, dərk eləyirik, seçimimizi eləyirik və çox maraqlı fakt var, mən onu da tamaşaçılarımıza çatdırmaq istəyirəm ki, məsəl üçün, jasmin çiçəyini Graz şəhərinin yanında olan plantasiyalarda ancaq tezdəndən saat 5-də, 6-da ora gedirlər işçilər və o çiçəyi yığmağa başlayırlar. Sadəcə onda o qoxunu, sonra o qoxunu əldə etmək olar. Biraz geciksələr, ətirdə qoxu tamamilə fərqli ola bilər. Bu çox maraqlı faktlardır və istər-istəməz ətriyyatla, ətirlərlə biz indi hamımız maraqlanırıq və biz istədik ki, əziz tamaşaçılar, siz ətir istehsalının prosesini dərk eləyəsiniz. Və indi ənənəvi olaraq biz qısa fasiliyə ayrılırıq. Plan fasiləsindən sonra zövqə doğru davam etməkdə və əlbət ki, bizim elə ətir mövzumuz davam edəcək. Amma əsasdır ki, bugünkü verilişimizin mövzusu da yəni, özünə inam. Amma özünə inam hissində tamam şaxələr var və bu da əlbəttə, əgər biz bir az da dərinlərə əl varsaq, burada xanımların özünə inam və xanımların da, yəni son vaxtlarda artıq böyük bir vüsət almış qızların, gənc qızların, yəni idmanın müxtəlif növləri ilə məşğul olması normaldır. Amma burada qızların haradasa əsr kişilər üçün nəzərə tutulmuş boksla məşğul olması bir balaca
haradasa bizi təəccübləndirdi. Şəxriyə xanım. İsməlim, bu çox maraqlı və çox aktuallaşan bir mövzudur və mən görürüm ki, tanışlarımın qızların arasında məhz boksla məşğul olmaq çox dəbə düşübdür. İnsanın tərkibində həm kişi energetikası var, həm qadın energetikası. Yəni 50-50-dir bizdə. Yəni kişidə də qadın və kişi var. Ona görə də onun humanizmi, kişinin tərkibindəki humanizm sistemi bağlanır qadın energetikasına əslində. Və hər bir qızın da öz seçimi var təbii ki, amma boksa müraciət edən qadınlarda daha çox kişi energetikası. Bu o demək deyil, o görkəm olaraq kişiyə oxşuyor və yaxud da yox, yox. Sadəcə bir yəni özünü qoruma müdafiə mexanizmi olaraq, yəni bunu özündə belə şəkil veribdir ki, yəni arxayın olsun ki, yəni o özünü müdafiə edə bilər. Çox qəribədir Fəxriyə xanım, fikir verin. Bu dəqiqə süjetdə siz görürsünüz, əziz tamaşaçılar. Qızların boksla məşğul olması böyük bir burada bir böyük bir aqressiya var. Böyük bir kin yox, küdurət. Yoxsa nədir? Yox, öz içindəki o neqativi hardasa bax, yəni başqasına ötürməyə niyyətindədir. Mən bilmirəm. Mənə elə gəlir ki, yəni mən deyirəm, yəni ki, müşahidə edirəm xanımları boksdan. Mənə elə gəlir ki, bu yeni bir yanaşmadır və əvvəl elə bil ki, hardasa bir qadağa idi bu. Məsələ, amma indi daha da rahat, sərbəst şəkildə məşqçilərlə xanımlar gedirlər, məşğul olurlar. Əslində, mən məşqlərə baxdım bu sujeti hazırlayanda. İsməllim, əziz qonaqlarımız, tamaşaçılarımız, mən də həvəsləndim. Məşqlər çox keyfiyyətlidir, mən belə deyərdim və çox funksionaldır. Məşqin özü mənim xoşuma gəldi, məni cəlb elədi. Əslində, bəlkə mən də məşğul ola bilərəm. Yəni, müşahidə edirsən, görürsən ki, bu şəkildə də xanımlar yenə də zərif görsənirlər, gözəl görsənirlər. Yəni ki, başqa cür görsənirlər. Gəlin, elə bax, Hacın adına soruşaq. O xanım zərif görsənirlər. Üzürsən, bir bax, peşəkar. Peşəkarcasına, boksuna məşğul olan xanıma ola bilər əzələlər falan. Amma ümumiyyətlə, döyüş növləri ilə, məsələn, idmanla məşğul olan xanımların bədənləri daha gözəl olur. Çünki etibarsızdır bu turnik və digər bu idman növləri var, fitnesə gedirlər. Bir ay getməsələr, yenə həmən formanı alırlar. Amma döyüşlə məşğul olan insanlar daimi, bədən quruluşu həmişə onun ya əzələ yaddaşı olur və formada olur. Baxaq, baxın, görün ki, məşqlər necə maraqlıdır. Məşqlərin özü, hərəkətlər fərqlidir. Mənə çox fərqli gəldi. Mən çox istədim ki, tamaşaçılarımız da bu sujeti görsün. Yəni ki, koordinasiya, dinamika, məncə konsentrasiya olan hamısını orada mən gördüm. Və düşünürəm ki, məncə bu idman növü nin populyarlaşmasını mən gözləyirəm, yəni proqnozlaşdırıram. Xatirə xanım, siz də fikirləşirsiniz. Əslində, mən özüm 7 il karate ilə məşğul olmuşam. Xatirə xanım, biz sürətə baxdıq və mənə elə gəlir ki, bu mənim proqnozumdur. Bu idman növü xanımların arasında daha da çox aktuallaşacaqdır. Mənim də xoşuma gəldi. Siz istəyirsiniz aktuallaşın, Xatirə xanım? Mənim xoşuma gəldi, bu mənim fikrimdir. Sürəti hazırlayanda da baxdım. Məşq prosesi də xoşuma gəldi, nəticəsini bilmirəm, onu görməmişəm. Axıda necə olacaq bilmirəm. Xatirə xanım, siz, bax, mənim sualım belədir. Əsas mövzumuz olaraq özümüzə güvəni artırmaq üçün bu xanımlar başvururlar bu idman növünə, güclümü özlərini hiss eləmək istəyirlər, çox zərif vücuda mı malik olmaq istəyirlər? Nədir onlar motivləri sizcə? Siz vurguladınız ki, tabuları sındırmaq insanlara qəribə görsənir. Burada da tabu sındırmağıdır, yəni ki, stereotiplərin sınmasıdır. Yəni, bir kateqoriya var idi ki, hansı növ idmanla kişilər, hansı növ idmanla qadınlar məşğul ola bilər. Lakin burada gördüyünüz kimi stereotip sındırılıbdır və insanlara elə gəlir ki, qadın ancaq qadın işinə məşğul ola bilər. Bu, həm peşə seçiminə aiddir, həm insanlara elə gəlir ki, qadınlar ancaq müəllimə ola bilər və həkim ola bilər, vəssalam. Amma qadın biznes instruktor da ola bilər, böyük yerlərdə, liderlər də ola bilər. Parfümer də ola bilər. Bilər, hər bir sahədə jurnalist ola bilər. Çox sağ olun, bizim də verişimizin öz balansı var. Balans qorunmalıdır. Balansımız Zavuk Hacı Nazirinin öhdəsinə düşür. Bəli. Və növbəti lirik bir mahnı səslənəcək bu dəqiqə zövqə doğru da. Gəlin, romantik anılara biraz köklənək, daha sonra isə zövqə doğru da digər söhbətlərimiz olacaq.
üşütmeler başlar. Sevişmelerin ardından titrek dudaklarımda yaşayarsan, özümde bilmeden sabahların gecikmiş itiraflarına kalar güman. Asılar bakışlarından sensizlik mahnıları, asılar bakışlarından sensizlik mahnıları. Gözlerine bakarak içine akmak haram, gözlerimden akarsa kalbime aram aram. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Üşütmeler başlar sevişmelerin ardından, titrek dudaklarımda yaşayarsın özünde bilmeden. Sabahların gecikmiş itiraflarına kalar güman. Isılar bakışlarından sensizlik mahnıları, asılar bakışlarından sensizlik mahnıları. Gözlerine bakarak içine akmak haram, gözlerimden akarsa kalbime aram aram. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Gözlerine bakarak İçine akmak haram, gözlerimden akarsa kalbime aram aram. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Çoktaki susmalıyam, çoktaki sene yadam, gözlerimde yer ancak bende varam. Kimdi bunun bestekarı, kimdi? Bestekarı zövqlü bestekar Aygün Səmədzadə və karifey sənətkarımız və eyni zamanda Sevinç Çılğının sözləri. Burada da özgüvən var. Mən də varam adlanır mahnı. Təşəkkürümü bildirəm Aygün xanıma bu gözəl mahnı üçün. Sağ olsun. Lirikanın demək olar ki, ən deyərdim mükəmməl bəstəkarlarından biridir. Çox böyük. Siz təsəvvür edin ki, bu gözəl melodiya sədaları altında burada necə ətir yaranır. Çox qeyri-adi. Yeni bir ətirdir. Fəxriyə xanım. İsməlim, əziz tamaşaçılar, mən bilirsiniz, bu prosesi təbii ki, məcazi mənada göstərirəm. Və demək olar ki, bax, hal-hazırda 5 ətirim. Yəni ki, bu eksperimental ətirlərdir, hazır versiya deyil. Hazırlanıb, bax belə, bu qablaşdırmada hazırdır. Mən vaxtaşırı bunları yenidən gözdən keçirdirəm, buna bir zaman lazımdır. Və qərarımı verəndən sonra bunlardan birini seçəcəm və o artıq istehsala gedəcəkdir. İstehsala gedəcəkdir və istehsal prosesi o qədər maraqlıdır. Təbii ki, biz sizə qədim zamanlardan qalan bir muzey versiyasını göstərdik. Amma müasir istehsal haqqında bilmək istəyirsinizsə, bu sujetimizdə də biz baxaq bir yerdə. Hazırda bu dəqiqə Fəxri xanım, bu artıq Almanya'da, Münxendir bura. Bəli, bəli. Çünki müasir istehsal burada, yəni şüşələrin nə cür qablaşdırılması, onların içərisindən o pulvidrator deyirlər, fıskırtıcılar, onlar nə qədər düzgün vurulmadı. Bax, onları bu dəqiqə biz görməkdəyik. Bu müasir istehsaldır. Bu ətirləri biz rəflərdə görürük və elə bilirik ki, bu son məhsulun yaradılmasının prosesini
düşünmürəm ki hamımız görmüşük, ama biz istedik ki masir istehsalı size göstərək. Təbii ki bax belə bir laboratoriyadan fərqli olarak çok çətin bir prosesdir, çok ciddi bir prosesdir. Böyük bir ətriyatçılar komandası işləyir. Bir ətrin üzərində uzun zaman bir iş gedir. Bu masir artıq çənlərdir. Orada bu ətirlər öz zamanını gözləyirlər. Yəni yetərincə zaman lazımdır ki o ətirlər artıq bu bütün ingredientlər qarışsınlar və ətriyatçılar daima kontroldə saxlayırlar. Bax böyük bir çənlərdə. Yəni proses tam kontrol altında aparılır. Ona görə ki ətir çox məsuliyyətli bir yəni ki proses ətirlərinin istehsalı birə-bir insanla təmasa girdiyindən biz ətriyatçılar çox böyük məsuliyyət hissi daşıyırıq. Yəni istehsalçılar da çox böyük məsuliyyət hissi daşıyır. Təbii ki flakonlara doldurulur. İndi muzeylərdə olan flakonlar onlar qeyri-adidir, onlar belə çox gözəldir, amma indi daha sadə flakonlara alıcılar üstünlük verirlər. Daha da yəni yumru ya dörd künc və əl işi, yetərincə əl işi var. Gözəl qutular hazırlanır. Qutulara bu məhsullar yerləşdirilir. Və əziz ətir sevərlər sizə çatdırılır mağazalar vasitəsilə və bizim əsas tövsiyəmiz odur ki, siz ətir seçimində çalışın ki, orijinal ətirləri seçəsiniz, onlar keyfiyyətlidir. Baxdığımız bu sujet müasir istehsal haqqındaydı, yəni ətirlər necə hazırlanır və bizim sizə əsas tövsiyəmiz o olacaq ki, ətir seçimində mütləq və mütləq orijinal ətirlərə üstünlük vermək lazımdır. Onlar keyfiyyətlidir, onların qoxuları çox müsbət, gözəl emosiyalar bəxş edir, qalıcıdır və istər-istəməz indi müxtəliflik çoxdur, yəni hər alıcı, hər istifadəçi öz ətirini tapıb seçə bilər, biz bundan əminik. Ətirlərdən isə artıq keçirik reklamlara, reklam fasiləsindən sonra isə zövqə doğru davam edəcək və ənənəmizi pozmuruq. Üçüncü hissəmizdə isə əlbəttə sizə, əziz xanımlar, müxtəlif reseptlərdən xəbər verəcəyik. Gözünüz bizdə olsun. Reklam fasiləsindən sonra verilişimiz davam etməkdə və havalar əməlli başlı istiləşdi və isti havalarda da sərinləmək hər birimizin haqqımızdır. Yəni, hər birimiz hansısa bir sərin içkilər içə bilər. Düzdür, qazlı içkilərdən imtina etməlisiniz. Amma özünüz ev şəraitində çox maraqlı, dadlı, ləzzətli, sərin bir özünüz üçün gözəl bir limana da hazırla bilərsiniz. Özü də bizim ən gözəl bitkimizdən. Və bu, Azərbaycanın florasına məxsus olan gözəl bitkilərdən biri tərxundan hazırlanacaq. İngrediyentlər də hazandı. Tərxun, limon, bir də su, biraz da şəkər tozu əlavə olunur. Təbii ki, bir limon sıxılır, şüşə qaba yerləşdirilir. Tərxun, bax, belə şəkildə hazırlanır. Yəqin ki, iki dəstə mən belə görürəm. O da mütləq şüşə qaba yerləşdirilməlidir ki, rəngi solmasın. Üstünə 60 dərəcədə olan bir su əlavə olunur və bu su qaynar olmamalıdır. Ona görə dadı qaça bilər, itə bilər və gözəl bir məhlul əmələ gəlir. Onu süzürük və süzəndə görürük ki, tam yam yaşıl rəngində belə bir artıq su yaşıl rəngə boyanıbdır. Təbii ki, orada ətri də hiss olunur, dadı da hiss olunur və biz bax, görürük ki... Qalma müddət üzrəm nə qədərdir? Bunu günlük hazırlamaq olar. Ümumiyyətlə hazırladıqdan sonra 60 dərəcə su tökəndən sonra... Sonra soyuducuya qoymalısan, soyuducuda qalmalıdır, sərinləməlidir. Təbii ki, sərinləyər. Orada dekor üçün 2 dilim limon, bir az tərxun özü də ola bilər. Şərbətimiz hazırdır. Limonla qarışanda bir az rəngi solur. Bu təbiidir, bu kimyəvi reaksiyadır. Və gözəl, bax, belə bir şərbət əmələ gəlir ki, onu da biz bugün sizə məsləhət görürük, hazırlayasınız. Bəli, bax, belə süzdük. Gözəl bir yaşıl rəngdə məhlul əmələ gəldi. Onu artıq limonlu, şəkərli, yəni ki, ingredientlərin yanına əlavə edirik.
rəngi biraz sola solur. Ona görə ki limon da orada limonla reaksiya baş verir. Və təbii ki bu 60 dərəcə siz soruşdunuz. 60 dərəcədən sonra ya soyuducuya qoya bilərik ya özü soyuya bilər. Və təbii ki yay müddətidir servis eləmək üçün buz dilimlərindən əlavə etmək olar. Kimin arzusu varsa tamamilə Yusif müəllim demişkən sərinləmək üçün çox gözəl bir məncə reseptdir. Zövq hər şeydə önəmlidir. İnsan yediyini bilməlidir, necə yediyini bilməlidir və öz orqanizmini tanımalıdır, nəfsinə sahib olmalıdır və burada da bir bilavasitə deyək ki, zövq başda durur. Düşünürəm ki, yəni hazırladığın yeməklər, mən limonla zəncəfili çox görmüşdüm, amma bu tərxini görməmişdim. Biz xüsusi olaraq reseptlər tapırıq, çox qeyri-adi yanaşmamız var. Görməmişdim, maraqlı oldu, rəngi də çox gözəl idi. Yüngül qidalardan, yəni bu günlərdə yay müddətində çalışaq ki, yay fəslində biraz ağır yeməklər insan daha çox yüngül yeməklərə önəm verir və bu yüzdən də ağır yeməklər biraz da qış fəslində, soyuq olaraq daha çox önəm veririk. Bəli. Yəni, növbəti bir reseptimiz də var. Növbəti də maraqlı reseptimiz var, sujetimiz var, ona da baxaq. Bu da salat sevərlər üçündür. Kələm çox maraqlı tərzdədir. Nazik doğranır, xiyarlar doğranır, üstünə səpilir. Daha sonra bir almanın qabığı soyulur. Yaşıl alma, əsasən yaşıl alma. Yaşıl alma qabığı soyulur. Və o da xırda-xırda, amma uzunvari bir tərzdə doğranaraq, üstünə bir balaca şəkər də əlavə oluna bilər. Limon suyu da əlavə oluna bilər. Və limon suyu da əlavə olunur və sonra şüyüd. Çox önəmlidir şüyüd, çox faydalıdır. Və bir də ki, harada konservləşdirilmiş qarğıdalı dənələri, biraz istiot əlavə edirik və daha sonradan isə xama. Qarışdırdıq. Çox yaxşı qarışdırılır. Qarışdırdıq və amma qarışdıran kimi yemək düzgün deyil. Onu biraz soyuducuda saxlamaq lazımdır ki, tam onlar bir-birinə ətri. Bax, gördün, bax, mənə siz diyetolog kimi söylədim. Bu cür dadlı, ləzzətli salatdan heç kəs imtina etməz. Bilirsiniz, hərdən mətbəximizdə biz, məsəl üçün, limondan sıxıb çox istifadə edirik. Baxmırıq, qədərlərinə baxmırıq. Amma qədərlərinə baxmaq çox vacibdir. Mən limonlu ətirləri də çox sevirəm. Bəli, və limonlu, yəni ki, citrus meyvələri olan ətirlər yay mövsümü üçün çox, yəni ki, əlverişlidir, məhz onlardan seçmək lazımdır. Və mənə tez-tez sual verirlər ki, öyüdü parfümlə, öyüdü tuvaletinin arasında nə fərq var? Əslində, bu konsentrasiyanın ifadəsidir və şüşənin üzərində yazılır, öyüdü parfüm, öyüdü tuvaleti. Bəli, tuvalet suyu. Yəni, fərqləri nədir? Mən bu haqda da məlumat vermək istəyərəm. Öyüdü parfüm ancaq, bax belə, dəri ilə təmasa girir. Yusif müəllim, mən sizə gözəl bir ətir göndərmişəm. Bu, mənim hazırladığım bəylər üçün eksperimental, hələli eksperimental bir versiyadır. Onu İlk dəfə şleyfi biraz gözləyə, bunu şleyfləri açmasın. Yusif müəllim testdən keçirəcək, sizə də göstərəcəm. Biraz istiot, bəli, biraz istiot, yəni biraz gentleman sayağı bir ətirdir, mən belə düşünürəm. İstiot... Mən məsəl üçün, bax bu Caspian Rose ətirimdə çəhrayı bibərdən istifadə etmişəm. Mən əlavə eləyirəm, istiot deyil də bibərlərdir. Bibərlər əlavə olanda çox gözəl notlar əmələ gəlir. Bəli, öyüdü parfümü. Biz artıq bildik ki, biz dərimizə istifadə edirik. Öyüdü tuvaleti olsa, istənilən əraziyə, nahiyə, paltara istifadə edə bilirik. Və bu konsentrasiyaları ancaq belə istifadə edə bilərik. Qarışdırsaq düz olmaz, ətir düz özünü ifadə etməz. Onu soruşmaq, qarışdırmaq olarmı? Yox, olmaz. Çox hallarda mən qarışdırıram əslində. Yox, olmaz. Amma uyğun ətirləri də. Bax, belə. Demək olar ki, biz çalışdıq ki, bir neçə mövzunu bugün əhatə edək. Ətir istehsalı ilə tanış olduq. Boksa meyilli olan xanımların motivini araşdırdıq. Gözəl nəğmələri bugün dinlədiyi ilk dəfə çox gözəl nəğmələri idi. Xoş oldu. Çox sağ olun. Çox sağ olun ki, bugün gəldiniz. Bizimlə bərabər olduz. Və zövqə doğru sona çatdım. Təşəkkürlər olsun. Artıq bu yay...
bu yayın bu bazar günündə beləcə sona çatdırmış olduq və verilişimizin nəğməli qonağı, həm bəstəkar, həm müğənni, alicanab və ən əsası bugün kəşf etdiyi onu ətirlərin demək olar ki, çox böyük fanatı Hacı Nazim, sənin son mahnınla bugünlük. Herkese teşekkür ederim. Çok sağ olun Fəhri xanım. Siz sağ olun. Siz sağ olun. Size teşekkür ederim. Ve tamaşaçılarla sağollaşıram. Mahnıyla tabii ki. Senden birce seni istedim inan, senden tek sevgimi tek menem uman, senden çektiğimi ettinse güman, soruş yüreğinden gör o ne değil. Senden birce seni istedim inan, senden tek sevgini tek menem umar, senden çektiğimi ettinse güman, soruş yüreğinden gör o ne değil. Sen Allah'tan payım senden o buldum, sen bana aşmışsan seninle doldum, sen benim özümsen ben kim oldum? Soruş yüreğinden gör o ne değil. Sen Allah'tan payım senden o buldum, sen bana akmışsan seninle doldum, sen benim özümsen resmen kim oldum? Soruş yüreğinden, soruş yüreğinden, soruş yüreğinden gör o ne değil. Seni sevdim diye yazma günaha, seni kazanmışam özümden baha, seni ant verirem o tek Allah'a, soruş yüreğinden gör o ne değil. Seni sevdim diye yazma günaha, seni kazanmışam özümden baha, seni ant verirem o tek Allah'a, soruş yüreğinden gör o ne değil. Sen Allah'tan payım senden o buldum, sen bana akmışsan seninle doldum, sen benim özümsen besmen kim oldun? Soruş yüreğinden gör o ne değil. Sen Allah'tan payım senden doğuldum, sen bana akmışsan seninle doldum, sen benim özümsen resmen kim oldun? Soruş yüreğinden, soruş yüreğinden, soruş yüreğinden.